Mənim Xan Qızı Natəvan adlı tamaşam yenə də Maysə xanımın, Fatma Aktaşın, İlhan Aşqının, yəni buradakı Azərbaycan və Türkiyə təşkilatlarının köməyi ilə Holland dilinə tərcümə olundu, səhnəyə qoyuldu, premyerası oldu. Mən bundan çox qürur duyuram. Çünki həqiqətən də Xan Qızı Natəvanın belə dünya ictimaiyyətinə tanıdılması bir daha faktlarla sübut edir ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Çünki Natəvansız Qarabağı təsəvvür eləmək olmaz. Qarabağsız Natəvanı, Xuşdvanı Natəvanın ulu babasının saldığı bir yurtdur. Pənahəli xanın. Pənahəli xanın oğlu İbrahim Xəlilin nəvəsidir. Natəvan yəni Mehdiqulu xanın qızıdır. O yüzden bütün bu faktları həmin tamaşada çalışmışam ki, qabardım, diqqətə çatdırım və eləcə də istəyimə nail ola bilmişəm. Sızlama xarı bülbül. Xarı bülbül, bu yazdan daha tökmə göz yaşın. Nalə çəkib sızlama, qanatma qan yaddaşın. Macal ver turacılara, eşq nəğməsini oxusun, Şuşanın cıdırına gül çələngi toxusun. El qayıdıb yurduna, sən yenidən aşıq ol, nadir bir çiçək kimi cıdıra yaraşıq ol. Xarı bülbül, sızlama, Şuşa vəcdə layiqdir, oxunan nəğmələr də bu yurda aşiqlikdir. Sil daha göz yaşını, fəryadla demə ağı, köksünə məlhəm olar sərin İsa bulağı. Pənahxana nəğmə qoş, sevindir el obanı, dəniz kimi kükürə coş, xatırlat xan babanı. Xarı bülbül, sızlama, şənlik eylə bugündən, eşqinlə çıxar ginan tarix məhvərindən. Xarı bülbül, oxu ki, damarda qanlar coşsun, bu torpaq bütövləşsin, Türk Turana qovuşsun. Xarı bülbül, oxşu sən, ulu Türkün qeyrətin, mavi gözlər yox etsin qaranlığın zülmətin. Xarı bülbül, nəğmədir, sevinsin ulu yurdum, istəsən bir kəlmədir, var olsun şanlı ordum, var olsun şanlı ordum. Mənim müqəddəs dilim, dillərin anasısan, mənim müqəddəs dilim. Nəğməkar avazısan, səlist və sərbəst dilim. Samit, Sait, Sonorun, musiqi dolu məlhəm, Türk dilim, Türk ifadəm, mənim ən doğma kəlməm. Şeiriyyət dünyasının tacı sənin başında, qələbə ünvanı var sənin söz yaddaşında. Böyük Türk dünyasına nur saçan şanlı yolsan, Turana Türk sədalı, Poladdan güclü qolsan. Qalib sərkərdə sözü silinməz lüğətindən, sənin sehrini duyan çıxa bilməz həddindən. Mənim müqəddəs dilim, səlist və sərbəst dilim. Ömür. Neçə tərəfi var qısa bir ömrün, uzanan cığırlar bəzən dar olur. Duzlu dənizlərə şirin su axır, bircə andan sonra o da şor olur. Bir calaq vurmaqla gülüşən ara, gələn il bar verib şirin nar olur. Dəyişir həyatda fəsillər kimi, bəzən bahar olur, bəzən qar olur. Bir vaxtlar nifrətlə baxdığın insan, bir müddətdən sonra sənə yar olur. İllərlə başına fırlanan dostun, bir gün qəddar düşmən, vəhşi sar olur. Kənardan dolanıb qaçdığını bir kəs, ən çətin günündə vəfadar olur. Qəribə məqamlar yaşar ömürdə, bəzən bahar olur, bəzən qar olur.